Hər tarixçinin özünün araşdırması, hər arxeoloqun da özünün faktları olur. Mən istəyərdim, talışlar haqqında da siz bizə məlumat verəsiniz, Araz müəllim. Talışlar hansı əsrdən burada yaşayırlar, burada məskunlaşıblar, hansı şəraitdə yaşayıblar? Azərbaycan ərazisində etnobirliklərin, yəni xalqların, tayfaların, tayfa birləşmələrin yaranması eramızdan əvvəl 4-cü minilin 2-ci yarısından başlayır, yəni Tunc dövrünə. Bundan qabaqki dövr qəbilə quruluşu sayılır. Düzdür, qəbilə quruluşunda da nitq var idi, dil var idi, bəsit rabitəli nitq var idi. Amma xalqların, etnosların formalaşması 4-cü minin 2-ci yarısında. Nəzərə alaq ki, bizim İranda 2 minin üstünə gəlsək, haradasa 5-6 min il əvvələ gelir. Nəinki 5-6 min il əvvəl? Bayaq dedik ki, 100 min il əvvəldən burada insan yaşayır və o coğrafiyaçılar da gözəl bilir ki, bizim ərazi sonuncu buzlaşmaya məruz qalmıyor. Yəni bizim ərazidən əhali təbiətin şıltaqlığı üzündən köçüb getməyirlər. Burada yaşayış davam edib. Sonraki dövrlərin tədqiqatı göstərir ki, burada yaşayış davam edib. Burada vaxtı ilə alt paletdə yaşamış, dəstə halında yaşamış insanlar, sonra üst paletdə qəbilə halına düşmüş, Tunc dövründə tayfalar kimi, sonradan tayfa ittifaqları kimi formalaşmış əhali buradan əlaqəni, rabitəni kəsmir. Sözsüz ki, yer dəyişmələrdə burada başqa tayfalar, etnoslar gəlib keçir, bizləri qala bilər. Amma buranın köklü əhalisi heç vaxt tamamilə buranı tərk eləmir. Yəni, bu bizə deməyə əsas verir ki, bu talış xalqı, bu aborigen xalqdır, burada formalaşıb, burada tayfalar halından xalq halına çevrilir, tayfaların birləşməsindən. Tunc dövrü üçün metallurgiya nə deməkdir? İnsanlar metalı təzə kəşf edirlər, özü də tunc metalı, mis daha zəif idi, daşı vurub sıradan çıxara bilməmişdi. O dövr üçün ən yeni texnologiya idi, ən yeni əmək araçları, ən məhsuldar əmək araçları idi. Və həmin dövrdə artıq torpağı becərmək səmərəli oldu, artıq təsərrüfatla məşğul olmaq səmərəli oldu. Əvvəl əsirləri öldürüldülərsə, indi onları işlədirdilər. Yəni, siyasi proseslər başlandı. Həmin dövrdə bu xalq burada yaşayırdı. Və bura yaşayış üçün çox əlverişlidir. Ondan sonraki dövr çox rahatlıqla alimlər tərəfindən öyrənilir ki, xalqlar hara köçüb, necə köçüb. Ondan sonraki dövrə, bizə yaxınlaşdıqca müasir dövrə öyrənmək, tədqiq etmək asanlaşır. Həm qəbir abidələrindən, qəbir abidələrinin zənginliyindən, kasıblığından, avadanlığından, həm qəbrüstü abidələrdən, onların naxışlarından, onların istiqamətlərindən, o totemlərin müxtəlifliyindən. Çox yollar var, yəni tarixçilər bunu bilir. Saxsı qablar üzərindəki təsvirlərdən və s. Bu tarixi öyrənilməyə başlaması dövr, yəni daha asan öyrənilməsinin başlandığı dövrdən bəri də talışların bura hardansa gəlməsi və yaxud buradakı insanların kütləvi şəkildə köçüb getməsi, kütləvi şəkildə buranın yenidən məskunləşməsi faktları yoxdur. Bizə deməyə əsas verir ki, bu xalq burada formalaşıb, bu ilkin formasından bir xalq kimi, bir ümumi mədəniyyət yaradan bir xalq kimi burada yaranıb. Hətta elmdə belə bir şey var. Azərbaycan son Tunc ilk dəmir dövrün talış muğan arxeoloji mədəniyyəti var. Bunu Morqandan bəri tədqiq edirlər. Hazırda Morqanın varisləri gəlib yenə də həmin tədqiqatları davam elətdirirlər. Çox yaxşı məlumatdır. Qısa və yığcam formada bizə talışlar haqqında məlumat verdiniz. Həm biz öyrəndik, həm ekran başında oturan tamaşaçılar üçün də müəyyən məlumatlar oldu. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Sağ olun. Seymal müəllim, biz gələndə fikir verdik ki, tarixi abidələrdə daha çox qəbir daşlarına və qoç başlarına üstünlük verilir və gördüyümüz kimi burada da qəbir daşları müxtəlif cürdür. Bu, onları göstərir ki, məsələn, o dövrləri hatir. Büzeyir mağarasında aparılan qazıntılar sübut edir ki, 200 min il əvvəl hətta bu ərazidə qədim insanlar yaşamışdır. Amma əlbəttə, homo sapiensin yaşamasından götürsək, elə o dövrdən də bu ərazi məskunlaşıb və talışlar da bu ərazinin aborigen xalqlarıdır. Sadəcə qədim mənbələrdə kadusilər, kasplər kimi və digər adlarla gediblər və kadusilərin davamçıları sonra kadeş, sonra taquş, nəhayət ərəb dilində talış formasına düşüb.
Amma Talış etnonimi, yəni Talış adı da özündə çoxlu xırda tayfaları birləşdirir. Nə bilim, Dreylər, Çaroşlar, Calış və digər xırda-xırda tayfaları birləşdirib və Talış da onların ümumiləşmiş adıdır. Burada yaşayan əhalinin danışıq dili, ilkin dili Talış dili olur. Talış dili də Fars, Lahıç, Tat, Gilək və digər dillərlə qohumdur. Amma Talış dilində əlbəttə elə ifadələr var ki, bilirsiniz ki, Ari tayfaları da eramızdan əvvəl bu ərazilərə köç edib, İran yaylasına zəng gedib çıxıb və ona görə də Talış, Fars dilləri, İngilis, Rus, Alman, Fransız, Latın dilləri ilə də qohumluqları var. Yəni ifadələrin çoxu bir-birinə, məsələn, new, yeni. New İngiliscə yenidir, Talışca new-dür, Rusca novidir. Və yaxud Talış dilində deyək ki, hest, İngilis dilində yes, Rus dilində yest. Hest, deməli, bəli deməkdir. Bəli, Talış dilində go, inək, İngilis dilində cow, Rus dilində korova. Yüzlərlə belə sözlər sağlamı olar ki, dillərin qohumluqlarıdır. O, orada yaranır. Qəbir daşlarına keçək. Bəs qəbir daşlarında bu simvolun özünün bir mənası var mı? Aydın məsələdir ki, qədim insanlar, deyək ki, mən də Zərdüştlüyü haqqında kitab müəllifiyəm və bizim ərazinin əhalisi vaxtı ikən atəşpərəsliyə, sonradan da Zərdüştlüyə İslam'a qədər. Və ona görə də günəş həmişə onlarda müqəddəs olub, torpaq müqəddəs olub, ay müqəddəs olub. Və günəşə aya sitayiş eləyiblər də. Əlbəttə, xüsusilə günəşə daha çox sitayiş eləyiblər. Və sonraki dövrlərdə ərəblər bu ərazidə İslamı yaydıqdan sonra qibləyə dəfn və belə qəbirlərin düzəldilməsi artıq adət halını aldı. Amma Zərdüştlər bilirsiniz ki, onlar önünü daşların üstündə qoyurdu ya da zəncirliyirdilər. O tamam təmizləndiyindən sonra sümükləri bir yerə yığırdılar və yaxud da küfün içinə qoyurdular. Və yaxud da ki, bir yerə dedilər ki, ona astadon dildə, yəni sümük saxlanan yer. Başqa tayfadan, məsələn, gəlin gələndə onlar dedilər ki, onun da sümüyü bizim sümüyümüzə qarışdı. İfadə ondan, yəni onun da sümükləri öləndə bu sümüklərlə bir yerdə yığılacaq. Amma İslam bu adətləri ləğv elədi və insanın torpağa basdırılmasını məsləhət bildi. Ondan sonra belə başdaşlar qoyulub. Və bu başdaşlar da İslamdan sonra qoyulan başdaşlardır. Və onların üzərində ox, kaman şəkli və günəş təsviri. Bu günəşdir. Amma ox arxasında ox kaman təsviri var və bu onu göstərir ki, bunlar döyüşdə döyüşçülər olub. Bəli, o tərəfdə isə iki başdaşıdır. Biri sınıb, biri qalıb. Qızılbaş başdaşısıdır. O da yəqin ki, bu ərazidə döyüşüb ölənin sərkərdənin qəbri olduğu üçün belə. Məsələn, qəbristan o taydakı qəbristanın o bir hissəsində başdaşlarda daraq şəkli var, çəkic şəkli var. Sonra qayçı şəkli var. Kim hansı peşə ilə məşğuldursa, onun şəklini var. Yəni, sənətkar qəbridir. Amma bu tayda görürsün, əsasən döyüşçülər bastırır. Qoç başları, daşları da var. Bunlar hamısı bilirsin ki, Ağqoyunlu, Qaraqoyunlu, yəni 15-ci əsrdəki bu ərazilər, Ağqoyunlular dövlətinin, deyək ki, Qaraqoyunlular dövlətinin tərkibinə daxil olub. Və o dövrdə artıq qoç başdı, yəni sərkərdənin qəbrinə qoç başı qoyurdular, qoç figuru qoyurdular. Yəni başçı mənasını. Amma cəmaat elə bilib ki, yayıblar ki, başda nə bilim, qızıl gizlənir, çoxu başlaşdı, fikirləsin, qoçların başını sınırırlar. Necə elə şey olur, bütöv daşdan yox, sal daşdan yox. Yəni kimsə yayıb, o vaxt avam cəmaatı sındırıblar. Amma o qoç figurları hamısı 15-16-cı əsrlərə alır. Amma az sayda bugünümüzə qədər gəlib çıxıb. Gəlib çatır. Məsələn, Veri qəbristanlığında Jacques de Morgan, ötən 1890-95-ci illərdə qardaşı Henry ilə bir yerdə 10 il tədqiqat aparır və bütün o ərazidə qazıntılar zamanı nə ələ keçiribsə bütün maddi mədəniyyət nümunələrin Saint-Germain muzeyinə daşıyır. Parisdə muzey apar. Bugün Parisdə Saint-Germain muzeyində ayrıca bir güşədir. Talış Muğam mədəniyyəti adı ilə nümayiş olunur. Təşəkkür edirik Səmbəlim, belə geniş, maraqlı məlumatlar üçün. Minnətdarıq. Biz də sizə minnətdarıq ki, bizim ərazimizi öyrənib təbliğ edirsiniz. Sağ olun. Sağ olun.